Əsas məsələ elə bu sərhəd məsələləridir. Əsas məsələ, çətin məsələ budur. Biz artıq buna başladıq. Artıq bu haqda razılığa gəlindi. 12.7 kilometr sərhəd artıq bərpa olunub, arada məhdudlar basılıb, dirəklər basılıb və artıq bizim və onların sərhədçiləri bu sahəni mühafizə edirlər. Qalıb digər o anklav kəndlər. Bu haqda danışıqlar gedir. Çətin məsələdir, ağırlı məsələlərdir. Ancaq addım-addım bu işlər görülür. Yəni, biz öz torpaqlarımızı onlara verəsi deyirik. Onlar da öz torpaqlarını bizə vermək istəmirlər. Və hətta bildirdilər ki, heç 1 millimetrdə Ermənistan torpağı Azərbaycana verilmir. Və o Baqratın başladığı tavuş namına hərəkəti nə idi? Bizim o, həmin 4 kəndimizi qaytarmasınlar. Yəni, bunu da hamı da bilir ki, Qərb də bilir, Amerika da bilir ki, bu ki, Azərbaycan kəndləridir. Azərbaycan xəritəsinə aid olan kəndlərdir. Ona görə də o Paşinyan hər dəfə özünlə o bürünçlər olan xəritəni göstərir ki, bu bizim kəndimiz deyil. Yəni, bunu... Məhz xəritə ilə bağlı və Azərbaycan-Ermənistan sərhədləri, ərazilərin neçə kvadrat kilometrə əhatə etməsi ilə bağlı bəzi açıqlamaları da Ermənistan mətbuatında, Ermənistan cəmiyyətində bir mənalı qarşılanmır. Hraparak nəşrində belə bir məlumat dərc olunub ki, əslində, düzdür, Seyran Ohanyan da bundan öncə buna dair bir açıqlama ilə çıxış etmişdi, sabiq müdafiə naziri. Bəli. Hraparakda göstərilir ki, əslində Ermənistan, Azərbaycan Sovet İttifaqına daxil olarkən ikisinin bir yerdə ərazisi 116.4000 kvadrat kilometr idi. Və indi Paşinyanın açıqladığı 29.8 deyil, 743.000 kvadrat kilometr ərazi göstərilirsə, onda həmin az öncə səsləndirdiyim rəqəmdən 116.4000-dən bu çıxılarsa, qalan rəqəm heç də 86.6000 kvadrat kilometr olmur. Bu, haradasa 57.000 kvadrat kilometr, 0.57.000 kvadrat kilometr artıq qalır və bu da Azərbaycan ərazilərinin artması deməkdir. Ümumiyyətlə, bu sərhəd bölgüsü ilə bağlı səsləndirilən bu fikirlərə münasibəti necədir? Azərbaycan bunu necə qarşılayır? Azərbaycanın təqdim etdiyi rəqəmlər nəyi göstərir? Çox səhv rəqəmlər dolu həmin ermənin göstərdiyi. Bu tarixdə var, bugün qəzetlərdə var, o dövrün yazıqlərində var. Azərbaycan Sovet İttifaqına daxil olanda 114.000 kvadrat kilometr ərazisi var idi. Ermənistanda Sovet hakimiyyəti quruldu deməli 29 noyabrda və 30 noyabrda bizim Zəngəzur qəzasını onlara verdi. Həmən Rusiya, Sovet hökuməti o zamanki. Və ondan sonra silsilə olaraq 36-cı ildə haranı verdilər, 47-də, 48-də, nəhayət 84-cü ildə Qazağın deməli otlaq sahəsində 2500 hektar torpaq sahəsi verdilər. Yəni torpaqlar bizdən verilib. Bunlar hamısı SSR kabinetinin qərarlarında var. Postanovleniya yazılıb Rusiyada var. Bizim üçün sərf edən, əslində qeyd etdiyiniz kimi bizim üçün sərf edən 1918-ci il xəritələri vardı, amma indi hal-hazırda Azərbaycanın təklif etdiyi xəritələr daha çox hansı illərə uyğun gəlir? Biz bilirsiniz necədir? Biz SSR-dən ayrılanda 86.6000 kvadrat kilometr ərazimiz o var. Onlar qəbul edir, ermənilər qəbul edir. Biz də onların 29.8 yox, indi 743 Paşinyan və biz də bunu qəbul edirik. Elə də var. Yəni, bu xəritə ilə biz ayrılmışıq. Biz 18-ci ilin xəritəsini demirik, tələb eləmirik. Düzdür, bizim cəmiyyətimiz var, Qərbi Azərbaycan cəmiyyəti. Qədim o torpaqlarımızı geri istəyirik, geri istəmirik. Biz o torpaqları qayıtmaq istəyirik. 250.000 nəfər, 57-53-cü illərdə 150.000 nəfər Azərbaycanlı oradan deportasiya oldu o dövrdə. Sonra da 88-92-ci illərdə 250.000-dən artıq Azərbaycanlı oradan deportasiya oldu, neçələrlər qıldı, güllələndi orada Ermənistanda. Yəni biz həmin o qədim, əvvəzəli, əbəli torpağımıza istəyirik getmək. Qayıtmaq istəyirik. O torpağı qalıb Azərbaycana istəmirik. Hələlik, Azərbaycan bunu istəmir. Biz sülh müqaviləsi bağlamaq istəyirik. Yox, əgər ermənilər buna razı olmasa, Ermənistan bu sülh müqaviləsindən getməsə, biz gələcəkdə beynəlxalq ictimaiyyətə artıq bilir bu haqda, biz həmin o əzəl-əbəd torpaqlarımızı geri ala bilərik. Zor gücünü ala bilərik. Ermənistanın həmin dövrdə Sovet hökumətinin qarşısında 9000 kvadrat kilometrə ərazisi olur. Yəqin ki, Ermənistan hakimiyyətini narahat edən və Ermənistan cəmiyyətinə təsdiqlətməyə çalışdığı məqam da bundan ibarətdir ki, yəni indi biz hal-hazırda mövcud reallıqdan, mövcud Azərbaycan gücünün qarşısında, Azərbaycanın sülh təklifinə razılıq verməliyik ki,
bizi gələcəkdə belə bir təhlükə gözləməsin. Bəli, bu Paşinyan o Kirənçdə, o Tavuşda gedəndə orada əhali ilə görüşdü, nə dedi? Dedi ki, biz bizim olanı saxlamaq üçün bizim olmanı verməliyik. Yəni onu başa düşür, dərk edir. Yəni onlar Amma təəssüflər olsun ki, o elə 18-ci ildə hakimiyyətə gələndə, 2018-ci ildə bu fikirdən çıxış etmirdi. Çünki o həmin zaman nə səsləndirirdi? Yox, həmin zaman o tarixi Ermənistan torpaqlarına sahib olmaq istəyirdi. İndi real Ermənistanla dəyişir. Tamamilə düzdür. Dəyişən nədir? Dəyişən odur, dəmir yumruq. Dəmir yumruğun başına dəydi və tarixi biz başa saldıq, göstərdik və bu gün doğrudan da Azərbaycan qüdrətli bir ölkədir. Həm güclü lideri var, həm güclü ordusu var, həm o lideri ətrafında birləşmiş xalqı var. Ona görə bunu tam dərk edir, başa düşürlər ki, onların başqa yolu yoxdur. O tam tarixçiləri var onların. Erməni tarixçilərin özləri yazdıqları əsərlər var ki, orada həmin ərazidə Zəngəzurdu, Cəlaloğludu, digər yerlər hamısı Azərbaycanın olub. Yəni bunu onlar bilirlər. Və bu gün onlar başa düşür ki, əgər biz bu gün sülh sazişinə razı olmasaq, gələcəkdə Azərbaycan öz əzəli, əbədi torpaqlarını geri ala bilər. Və buna da heç kim heç nə deyə bilməz. Uzaq başı biraz danışarlar, nə edirlər, amma biz torpaqlarını geri ala bilərik. Yəni bunu dərk edir bu gün Ermənistanın Paşinyan, baş nazir Paşinyan və ona görə dəqiqə başına gedir, kəndlərdə cəmaatla görüşür. Yəni başa salır ki, bu bizim torpaq deyil. Bizim torpaq budur, 29.743 min kvadrat kilometrdir. O birisi 4 kənddir. 4 kəndimizdə əlavə orada var, onlar hamısı qaytarılmalıdır ki, Azərbaycanın sülh qarşısı bağlansın. Əks təqdirdə, həqiqətən, əks təqdirdə bugün Paşinyanı yıxsınlar, Qalusyan gəlsin hakimiyyətə, kim gəlsin, sabahlı gün Azərbaycan doğrudan da öz torpaqlarını, həmən Zəngəzur dəhlizini bugün anında dalacaq, digər yerləri anında dalacaq. Yenə də mi deyirəm ki, Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan və Avropa İttifaqının Ali nümayəndəsi Josep Borrell arasında bir telefon danışığı olub və həmin telefon danışığında bildirib ki, bəzi problemlər qalır, lakin razılaşdırılmış məqamlar var. Həmin razılaşdırılmış bəndləri toplayaraq müəyyən razılığa gəlmək mümkündür. Onda razılaşdırılmayan məqamlarla bağlı Ermənistanın düşüncəsi nədir? İndi onu açıq deməyiblər, amma mən öz təxminlərimi deyirəm. Biz yadınızdadır 22-ci ilin sentyabrın 12-sindən 13-ündə yüksəkliklər tutduq. Oradan da Sevan gölü, o ətraf biz nəzarətə götürdük. Ona görə də ermənilər deyirlər ki, bizim 42 kəndimiz Azərbaycan işğal altındadır. Yəni bizim nəzarətimiz altındadır. Düz haralara kimi Sevan gölü, təmiz o ətraflar hamısı bizim nəzarətimizdədir. Onlar deyirlər ki, oradan biz 400 kvadrat kilometr ərazini zəbt etmişik, onları buraxsınlar. Yəni, danışılar bundan görə deyirlər, təbii ki, biz də oranı verməli deyilik, oralar bizim torpağımızdır, indi sərhədlər çəkiləcək, onda danışığa gələcək, razılığa gələcək. Ancaq mən onu bilirəm ki, mən bir hərbi kim deyim ki, o torpaq, biz həmən yüksəkləri əldən verəsi deyirik. Çünki daim oradan bizə qarşı təhlükələr olur. Və bu gün orada sabitlikdir, biz onlar tərəfə atmırıq, onları ateşə tutmuruq. Düz oradan bir neçə kənd həmin anda bir tutanda boşaldı getdi. Amma tədricən qayıdıblar yerlərinə.